Salam, hörmətli izləyicilər, kanalımızın abunəçiləri, B-Liqadayıq 17-ci turda və günün son oyunu. Günün son oyunda kimlər qarşılaşıyor? Kim? İlqar Efka. İlqar Efka. Görədir təmsilçisi, değil mi? Bəli, bəli. Görədir təmsilçisi İlqar Efka. Məşəli bilinməyən rəngi o, bilinməyən formada və İlqar... İyi o kardeş koşum gördün mü? Çotk adamları, çotk futbolistlerden. Ve onların rəqibi Ağraformada Kral Klubu Əhmədli komandasıdır. İki komanda bugün ancaq ve ancaq gələbi oynayacak. Heç kim bugünləri nağarmağa gəlməyib, burun sünaxtmağa gəlməyib, qulağında qurtdalanmağa gəlməyib. Hamı ancaq ve ancaq gələbiyə gəlib. Biz de yavaş yavaş keçək. Öz mövqeyimizi tutaq yavaş yavaş keçək öz mövqeyimizi tutaq. Süyan, mən hazır, komandalar hazır və başlayabilir yavaş. Fit verildi və oyunda başladı. Baxaq görək bu günləri komandaların heyətində kimlər var. Tak. İlqar Əfqandan başlayayım. Qapıda Yusuf Əfqandır. Müdafiədə Məlikovun vurusu solda oynayacaq. Sağda Qasımov, Eşən, Mərkəz Əxanbabazadə, Aydın. Solda hücumda Gülbalav və Şahin də 8 növə 3 Şahin də o da hücumdadır, zamində də bir dənə Rüfət var. Rüfət, bir də Güvən Məmmədov. Rüfət və Güvən Məmmədov. Əks tərəf Kral Klubu qapıda Raufdur. Müdafiədə Sağda deməli Messi, Çin, solda Piki, Muxtar, qabaqda, yox, Qoqayev içində müdafiədə oynayacaq yaqın ki bu günləri. Sırf hücumda Hüseynov ikinlə Tağzadə fərqdir. Bəli, start heyətlər belədir. Zamində də kim var Kral Klubunda? Fariz də zamində. Məlikov top itirilə bilər, Tağızadəni belə boş bıraxmaq olmaz, Tağızadə Lüboy Mamin qol itəliyə bilər. Məlikov, qəşəyə Şahin, baxır, sola, Novruz, top keçmədi, Novruz gedir, sola, oynadı, qəşəy, Gülbala, yox. Qoqayev söldə. Xanış Aydın sola bir pas, kim Messi yaxşı oynadı. Xanış Aydın sağa, Qasım Eşən köşü sol cinaha, Novruz Məlikov. İyi, vay, imkan vermirlər. Rauf, Rastanistiski qapçıyız. Oy, səni Şahinin zərbəsi getdi göylərə. Göylərə getdi. Əfqan Yosifov, sol cinaha. Məlikov Novruz, sağa, Eşən Qasımov. Biraz tempo artmalıdır. İkin gedir, iki sürat yığır, iki bazı verir. Yaxı, Məlikov Novruz. Vaxtında gəldi, sigortaladım, deyir. Gülbala gedəcək, üst sürat yığır, basını verdi. Xanış Aydın, səhbür ötürmə. Ay, Sürav İkin. Məlikov Novruz, mərkəzə, Gülbala. Gülbala özür gülür. Ümumiyyətlə, İlqar Efka komandası, mən deyərim,
favorit komandadan, favorit çempiyonun favorit komandası təmiz təmiz dönüb olub belə. Təmiz dönüb olub belə xəmir komanda. Xəmir, xəmirə dönüb yəni xəmir. Xəmir komandaya dönüb yəni ümumiyyətcə komanda ortalarda məskunlaşıb. Halbuki komanda yəni turnirin sastavına görə turnirin favori komandalarından biri sayılır. İndi isə tamamilə komanda elə bir şey nəmi. Gələn gedənə nəmi xal paylayır, nəmi day. Turnirdə xal vermədi komanda. Qalmayıb, Dağızadə. Ay, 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 ay. Xal vermədi komanda demək olar ki, qalmayıb. Turnirdə. Bəli. Və hətta. Xoş, Gülbala, Gülbala. Liderlərin oyunları şov ki, ümumiyyətcə satılama deməz. Liderlərin demək olar ki, güclü komandalar rəqiblərin, rəqib güclü komandalara şəxsi oyunlarda ucuzluqla. Uzun bir ötürmə. Allah, az qala, az qala. Dağızadə. Yusufov Əfqan yaxşı oynadı burada, qutardı komandasını. 100-100 qol epizoduydu. Şahin, topa çatdı Şahin. Cüzü. Ekin. Tağzade. İyi, Qoqayev. Dəqiqdir. Pike Muxtar, el arasında Pike Muxtar kimi tanınan Uciz Pike Muxtar. Xanış. Xanış aydın, Xanış aydın. Oy, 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 belə prestiqlər eylər, prestiqlər, Hüseyin Vekin. Arxaya, Qoqayev. Qoqayev Elçin özü gedəcək. Yox, Hüseynov, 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 Hüseynov. Nə pasıydı belə, bu nə hokkaydı verdin. Şahin. Şahin, Şahin. İyi, Gülbala. Qavayın kəstilər, qavayın kəstilər, qavayın kəstilər. Kontratacık olacaq, kontratacık. İyi, Gülbala içəri. Ay, beyin çöndü, beyin çöndü. Qapaq attı, qapaq getdi. Qapaq getdi, qapaq getdi. Çaynik qaynadı, çaynik qaynadı. Çaynik qaynadı. Dağızadə, bir kasayın, xoruş. Xoruş, xoruş. Bir kasayın, bir kasayın. Gülbala tez oynadı, qəşəng. Gülbala. Gülbala, Gülbala gedir, Gülbala baxır, baxır. Xanış. Xanış özü, Xanış pasını verdi. Novruz. Və fol var idi. Valentino Saşka. Valentino Saşka. Valentino Saşka beydəcə davranıb. Yəni bir oy ay ay xaroş xaroş Xanış Xanış aydın bravo Və hesab açıldı 1-0 Xanış aydının qolu ilə Ümumiyyətcə mən nə demək istəyirəm Bax fikri verin Bax fikri verin İndi Kral klubunu başa düşdük Kral klubunun indi azdan çoxdan indi forması var Komanda o qədər də sveci komanda deyil Ən azından yəni ki bir ağ qara bir bizə ki dəst forması var. Başdı hamısında. O oyuncuların üstün hamısında var. İndi bir iki nəfər çıxmaq üçün. İlqar Əfqa. Özün belə deyil. Çempionluğa favorit bilən bir komanda. Niyə forması yox? Hələ bir qırmızı forma taxı və əyinlə deyir biz dəyişətik. Deyir biz dəyişətik. Amma amma ki, amma ki. Ama ki ama ki yani komanda forması yok.
Yani bildiğin Kamanda'nın forması yok. Kaneş. Köşeye Kaneş gidiyor. Köşeye Kaneş, sağ ol Kaneş. Sağa. Özü gidecek. Kasım ve Şenlik. Out. Out. Ve futbola başlamak lazımdı şu an. Futbola başlayalım. Biraz futbol oynayalım. Futbol oynamak lazımdı. Komandanın kaptanı Dağızade Ferit diye ki biraz futbol oynayalım. Yeşen. Sola. Gülbala. Eh, Saşka Valentino. Hüseyinov. Köşeyi Kasımov yakışı oynadı. İlkin. İlkin Messi. Messi ilkin. Vay dede vay ha, bu yazık yavaştan abi, ne olur yavaştan abi, yavaş ne olur, yazığın sıfatı gitti, paraz paraz kaldı şimdi bu. Erkan Aras sağa, Gülbala, Kaneş, Kaneş özü yok, alınmadı, için sağ zına, iyi boşluk var, boş, ay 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 ay, bir dana. Ver dana, ver dana, ver, ver de ver, ver diyorlar, ver. Sen ver, sen ver. Soruşma ver, soruşma ver. Köşe, Şahin, sağına. Sola bir ötürme keşmedi. Melekan Oroz. Ve out. Out, karılarında. Gasmoviç. Ha, kral kulübü bile gördüm. Ve kral kol. Saşa Valentino. Saşka, Saşka gideceğiz. Saşka vermesi. Karoş Saşka, karoş. Kapıya vurmak lazımdı. Kapıya vurmak lazımdı. Eşen, Sozna. Navruz Melikov. Lay duvar, lay duvar, lay duvar. Zaşidik. Lay duvar, arkaya. Ve Mehmetov Güven meydan içine daxil oldu. Oy oy oy, Yusufov Efkan, Yusufov Efkan. İkin başlayacak. Şahin, Şahin Geşek. Bir kapıya, kapıya baba. Baba serpiydi ama ama. Ama ama ama. Ama ama deyik ama. Sen kimsen? Oy oy oy. Meydansıya Rüfet Rahimov daxil oldu. İlgar Efkan heyetinde Rüfet Rahimov. Kırmızılar al. Kasımov Eşen. Kapıya. Oy ne var canım? Böyle Rehimov Rüvvet de meydansıya bırakırlar ki biraz kaçtım, biraz yumalansın ona bura biraz. Biraz terresin. Çek atsın biraz, çek atsın. Lokladılar zərbəni burada. Sinov. Tutturildi, Güven, Güven özü gedir, Güven kapıya zərbə kapısı yerinde. Yer sirkelendi, yer sirkelendi, yer sirkelendi. Melikşov Novruz göğden yere düştü, yer sirkelendi. Nerdivanı, nerdivanı ayağımın altında cın cın gördü. Bu neydi böyle? Sen bir de yıkılma, sen bir de yıkılma Novruz. Sen bir de yıkılma. Her yüz kop yerinden. Ümumiyyətlə, komanda neyse,
iddialıdırsa bu turnirdə, Qarafqadan söhbət gedir, mütləq şəkildə bu oyunu qələbə ilə başa vurmalıdır. Mütləq şəkildə bu oyunu qələbə ilə başa vurmalıdır. Kral klubu da iyi söz deyirlər. Kral klubu hakkında bu söz demiyorlar. Kral klubu da son iki. Gel. Çölde. Out. Out kırmızılar. Rüfet, sağ ol Rüfet. Paris. Sağa. İyi. Değil gidi. Eşen. Güven Mehmetov. Oy. Sola oynadı. Melike Onoruz. Sol cinaha. Reymov Rüfet. Ama Rüfet de bravo. Yüreği kapıya var. Hemen el başlı oyuncu istiyor. Hoş. Bravo. Bravo Rüfet. Bravo. Oyna. İyi. Yok. Rüfet Rahimov. Diqqət mərkəzində bu oyuncu Rüfət Rəhimov. Meydançıya girər girməz bütün tribunan diqqətini cəlb edib. Sağa bir pas Rüfət Rəhimov. Valentino Saşka. Alınmadı Valentino Saşka. Və ot qırmızıları. Çok maraqlı oyun gedir. Birə-bir. Birə-bir oyun gedir. Birə-bir. Mən bu oyunda kimisə favorit görə bilmirəm. Bu oyunda kimisə favorit görə bilmirik. Ay, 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 ay. Boşluq dəhşət deyə qırdır. Şahin. İyi. Və Rauf. Və Rauf yerində. Məlikov Noruz. Elə bilədi qapısı. Yoxladım görüm qapısı. Nə fikirəşir. Görüm qalçı ardadır. Güvən. Və daha bir qulabı. Güvən Məhmədov. Oy, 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 nə var üçün? Yav. Kral klubu. Kral klubu. Keçən oyun topçular komandı dərs keçdilər ama başlı belə 7-2 hesabı var. Və bu hər oyundan oyunu artırır komandı. Hər oyundan oyunu artırır və mən belə bir şey yaşayayım ki hələ bugündə İlqar Efkan da məğlub eləməyə qadir bir komandadır. Kral klubu Şahin. Ay, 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 Rəhimov Rüfət. Güvən. Oy, oy, oy. İyi. Gol. Kisi var. Şahin. Yox, Güven vurdu golu. Güven Məmmədov. Məmmədov Güven. Məmmədov Güven. 2-0 oldu hesab. Görək indi cavabı ne olacak Kral klubunun. İkin. Auto başlayacak. Birinci sen bitmeye təxminən 6 dəqiqə vaxt qalıb. Vaxt qalıb. Güvən. Fariz. Fariz Məlikov. Xoruş, xoruş, Fariz Məlikov.
Oy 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 oy. Fariz Məlikov iyi. Oy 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 oy. Uzun bir ötürme. Yusuf Efkan. Karoş. Məlikov Novruz. Köşe Güven Məmmədov. İyi Məlikov Novruz. Ay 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 ay. Göylere. Göylere. Fərid Azad ilə qaçsın da bir hərəkət edin də. Tam yiyib içib pivədən qoyub gəlib edəz oynan. Tam yiyib içib gəlib oynan ona göre tam ağırlaşıb. İstəmir. Kral klubundan söhbət gedir yiyib içib gəlib. İyi. Qab sis yerində. Tavafka da dəqiq olmalı. Sola. Mərkəzdə oynadık. Şahin. Sol cünaha. Qəşər. Rəhimov Rüfət. Arxıya qabçı ilə. Efkan. Sağa Eşen Qasımov. Eşen Qasımov. Qasımov gedir. Qasımov. Pas keçmədi. Qasımov. Xoruş. Barbada. Hop hop. Yox. İlkin. İyi. Ay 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 ay. Boşluğa var boşluğa. Rüfət Rəhimov burada. Qamandan kömənə gəldi. Eşen Qasımov. Güven Məmmədov sola. Məlikov Noruz. İlqar Efkan növbəti hücumu. Oy, görünəcəklər. Ay, ay, ay. Olmadı. Olmadı. Uzun bir atış. Qəşək. Güven Məmmədov. Qəşək sağa. Oldu, sağ ol, sağ ol. Uzun bir ötürme, iyi. Oy oy oy. Topa geçsin, topa çattı. Ay ay ay. Qoqayev, oy oy oy. Güzel. Zentimesko yest. Zentimesko yest. Ve Rüfət Rəhimov. Rüfət, Rüfət. Rüfət Milosirdny. Rüfət Milosirdny. Rüfət. Rüfət. İyi. Gol ala. Ala bu da gol. Məlikov Novruz. Məlikov Novruz. Məlikov Novruz. Rauf. Ekin. İyi. Yox. Şey için gedir, için gedir, sürat yığır. Və
Tağızade, Tağızade Ferit narazıdır komanda yoldaşlar. Dile, niye oynamırsınız? Niye oynamırsınız? Niye oynamırsınız axı? 3-0'da oturuq, oynamırsınız. Eşen Qasımov. Eşen gidip aslında bir yerde Şahin. Ay dede o ya. Bir üstünden attın, bir üstünden attın. Köşey. Tağızade sağa. Hoppa. Arkayı oynadılar. Gogayev. Gogayev. Neyle meyisli Gogayev? Valentino Saşkı. Goga boşam da. Boşam Goga. Goga için. Böyle Goga. Goga için değiller arasında. Goga için. Kabanskoy keşmedi güven. Sürat yığacak. Sürat yığacak. Gedir güven gedir. Hoppa. Özüntüdür. Özüntüdür. Or Ferit. İkin. Eşere kadar. İkin özü. İyi özü. Ben lazım. İddi davayı. Peki Muhtar'ı çattırmadı. Ve birinci sevitti. Birinci sevitti. Yakınlaşıyor. Yerimiz dəyişir inşallah, yerimiz dəyişək. Dəyişək başlayaq da, söyüq da var. Qoşun, like verin, abone olun, paylaşın. Qısa fasilədən sonra yenə birlikdəyik. Hörmətli izləyicilər, kanalımızın abunəçiləri, ikinci hissəyə başlayırıq. Birinci hissədən sonra hesabı 3-0'dır. 3-0 İlqar FK komandası öndədir. İlqar FK. Fit verildi və ikinci hissə başladı. Baxaq görə indi, baxaq görə indi ikinci hissədə. Kral klubu hansı taktikadan istifadə edəcək? Podarka taktikası. Gülbala. Köşək, pike, pike özü gedir, pike. Köşək hərəkətlər, pike, Muhtar, Muhtar. İkin. İkin, Muhtar. Solcu naha, ikin. Ay, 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 az qala. Uzun bir ateş. Ya Göşür Rüfet sağ ol. Reymov Rüfet. Hela bir zərbiydi kapıya ama dəqiq olmadı. Dəqiq olmadı. Rauf. Tələsir Rauf. Edir ucuzluğu 3-0 tələsmək lazımdır. Fərd Tağzade. Fərid arxıya oynadı. Qoqa için. İki Muhtar. Fərid. Valentino Saşka. Fərid. Köşe hareketler. Faroş. Pike. Top Səfiyyə'ye gitti. Arxıya. Yax. Oy, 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 oy. İyi. İkinin zərbəsini qaban gözlər. İkin. Səhv götürmə. Valentino Saşka. İkin. Vur da vur tayıq. Səni vuranmadı. Kökəliv Evres. Kökəliv ikindir. Kökəliv Mökəliv deyir. O deyiləm. O deyiləm. Yox o deyiləm. Kökəlmişəm Mökəlmişəm o deyiləm. Özü gedir. Pası da verdi. Ay ay. Uqla. Uqlavoy. Rəhimov Rüfət. Uqlavoy qazandı. Rəhimov Rüfət Uqlavoy qazandı. Özü gidəcək, sürət yığır, sürət yığır, basına verdi, Pike Muhtar, yox. Rəhimov Rüfət, 13 nömrə oyuncis, Rəhimov Rüfət. Komandanın rəhbəri, canı ciyəri, İlqar Efkan, canı ciyəri, Rəhimov Rüfət. Hələk, kral klubu.
Kral kulübü rəqibin qasını yolpa bilmir, yol tuba bilmir, qısa konkret. Top Setqa ilə öpüşmək istəmir. Hələ ki alınmır. Güvən Məmmədov. Taban Skoy alınmadı, ilkin. İlkin, Qasım Eyşan yaxşı oynadı. Top 2. Qoga. Qoga uzun bir pas. İlkin topa çıxacaq. Ay, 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 ay. Şöyə Gülbolaya bax. Hoppa, texnik qoy tiz. Beş hərəkətlər. Xaroş, xaroş Rüfət. Xaroş, xaroş Rüfət, xaroş. Xaneş. İyi. Oy, ay, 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 Qoga. Xaneş başlayacaq. Auto. Güvən. Pas keçmədi. Eyşən. Eyşənin zərbəsi çiçsə edir. Nəysə. Getmədi, getmədi. Xanış Aydın. Al sənə deyim bax. Yox, kontrada qada bu fərqi də fərz edir. Yox, pas verdi Pike. Pike, Pike, gol! Bravo, bravo. Bravissimo Pike Muxtar. 3-1 oldu hesab. Pike Muxtar, bravo. Pike Muxtar. 3-1 oldu hesab və Kəmbəcik isi gəliyor. Kəmbəcik isi gəliyor. 2 top fərqi mini futbolda elə də böyük fərq ucu sayılmır. Məmmədov. Xaroş. Səri. Olan şeydir. Olan şeydir. Valentino Saşka Sarıqar. Valentino Saşka Sarıqar. Yusuf Əfqan. Köşək özü gedəcək. Pası da verdi. Yox. Hüseynov Ekin. Uzun bir ötürmə. Fərid. Dağızadə. Çilisi Bəşka. Oy, oy, oy. Bravo, bravo. Möhtəşəm oynuyor Dağızadə. O gol olsa da həqiqətən də şedevr. Şedevr deyərdim mən. Və birinci, birinci Rauf'dur. Kapsis Rauf'dur. Hüseyin Vekin. Uzun bir pas. Əfqan. Tez attı Güvən Məmmədov. Xanış. Xanış arxıya. Top dirilə bilər. Cüzüm. Eşən. Xanış. Xanış sağa, Güvən Məmmədov. İyi. Ay, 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 ay. Kontrataka, Pike, Pike, gelir Pike. Ay, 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 ay. Vaxtında, vaxtında pas vermək lazımdır. Boşluğa var, boşluğa Xanış. Nağaca Xanış. Ay, Xanış, neyiz, Xanış. Ay. Sağ ol, Pike. Çox gəl. Ay, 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 bravo. Oy, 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 iyi. Paşdı, paşdı. Çox qəşək kombinasiyalar qururlar. Kral klubu bu dəqiqələrdə, bu dəqiqələrdə qollara çox yaxınlaşıb Rauf. Yusuf Əfqan. Güvən Məmmədov. Güvən Məmmədov. Ну, Валентино Сашка, вот мы что здесь? Валентино Сашка, узум бер пас. Афган.
Gülbala gedir. Sola bir ötürmə. Novruz sağa. Gəzdirirlər topu elə ki. Yenə də səhv ötürmə. Qaov. Senov. Oho, nə qədər sözsüz. Yox. Güvəməmmədov. Oy, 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 oy. Sola bir pas. İyi, vurmak lazımdı. Oy, ay, ay, Tağızade. İyi. Ay, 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 ay. Qapçıyla üzbəyə çıkmıştı. Gerek rahat, rahat Freydi, rahat Freydi. Telesmiyeydi, ikin, ikin özü. Oy, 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 ikin bak. İkin, xarroş, ikin, xarroş. Baxır, kökəli bir ikin, kökəlmiş ikin. Oy, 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 kontrada kola verir. Yox, Valentin Zaşka, xaraşo. Oynadı, burada barıma gelir. İyi. Sola. Məhkəm Novruz. Hücuma qoşulur yavaş yavaş. Sağa oynadı Şahin. Solcuna bir de bir kasaya Xanış. Məhkəm Novruz. Çox et, çox gözlədin, itirdin. Nə var? Nə var? Nə var? Nə var? Şey pas geçmedi burada. Oppo yüt yüt ne oldu? Ekin Seyraf. Özü gidecek, özü sürat yığır oradan solcuna gidecek. Yok. Sıkıllar, sıkıllar ve top dedi. Bugünkü oynasa ilkin o de. Bugünkü oynasa ilkin hem şekil ilkin diyor. İlkin. Sen ağır olanda özündeysen. Bir tane stikers ye. Hadi götürün bir tane stikers ye. Seyraf ilkin. Sen açken özün özün değilsin. Pas geçmedi Gülbala. 3-2'ye de Gülbala iyi. Ve kapsi israf. Oy ne var sözünüz? Laydı var, laydı var. Laydı var da bak. Oy Allah. Ela attı, ela attı. Gülbala gidecek, Gülbala gidecek, pasında verdi, Şahin, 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 iyi, yok. Tağzade, Sinov için, sağa, Valentino Saşka, Saşka özü gidecek, Saşka gidecek, pas geçmiyor, Saşka, Saşka, özün tedi, Melikov Noruz, sağa bir pas, Güven, dəqiq deyil, abi, Güven vuramır, abi. Ne vurdu, gör sen kapını gördün, koyun kapıya da, koyun kapıya. Xoş köşeyi oynadılar. Fariz. Fariz gidecek. Fariz gidecek. Fikir verirsin. Fariz ümumiyyətcə Kral klubunun rəhbəridir. Rüfət Rəhimov da İlqar Efkanın rəhbəridir. Elə bilsən ki iki qardaşlar. Bax. Yaxından baxsaz hər bir oyuncuya. Yəni hər bir bu rəhbərə. Elə bilərsən iki qardaşlar. Bax, o qədər yəni bir-birinə oxşuyurlar. Bədən quruluşu, boy buxun, ümumiyyətli vid fason, yəni hamısı ikisi də bir-birinə oxşuyur. İkisi də bir-birinə oxşuyur. Həm Fariz, həm də Rüfət. Farizlə Rüfət bir-birinə oxşuyurlar. Yox, dəqiq olmadı. Tağızadə deyirə, bu nədir? Niyə vuram deyə biz? Təsir ye. Xanış! Yekin. Güvənməmmədov. Novruz patsib elədi. Novruz gedəcək. Novruz gedir. Özü sürət yığır. Bazı verdi. Ay. Qoga. Qoga için tələsdi.
Rüfət. Xoruş, Güvənmədov. İ. Və Rauf yerində. Rauf yerində. Senovekin. Sula oynadı. Dəyikdə ötürmək. Yaman tez-tez baslarda itirmələr var. Tez-tez itirirlər topları. Şahin. Taban skoy keçmədi. Erkin. İ. Oy, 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 Fariz. Tazadə Fərid. Ay, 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 Rüfət. Ay, nə var, Rüfət? Fərid, Fərid gidəcək, Fərid. İki nəfər birdən prestir, amma iki nəfər birdən prestir və topu da alır. Güvənmədov. İlqar Efka, İlqar Efka bu günləri biraz özünü oxşadı. O birisi oyunlardan, o birisi keçən oyunlardan nisbətən İlqar Efka yavaş-yavaş özünü oxşamaya başladı. Qeyri stabil oyunda. Yadda qalan komanda da İlqar Efka. A Liqaya çıxmaq istəyir, amma birə baxıram ki, əgər biraz qaza basmasam, çədi məsələdir biraz. Qaza basmaq lazım, biraz qaza basmaq lazım. Yoxsa belə getsə, B Liqada birinci yer tutacaq komanda, birinci yer tutacaq, amma növbəti sezon. Şöy. Ayağına vurdular. Şüm də bu. Hə, yox speed pambıq. Lazımsa var. Yox speed pambıq. Nə götür Magni? Marla? Hə. O, yox da lazımdır, dedisim o. Yes, yes. İkin. Yox. Uy, uy. İ. Koga. Out. Ponç Koglan, Rüfət Rəhimov. Paris. Kabağa bir yer bas. Oh, xoruş Rüfət. Oy, oy, oy! Qola bax, qola! Möhtəkəm bir zərbə idi həqiqətən də. Bravo, Tağızadə Fərid. Belə interesant qolları bizi tez-tez sevindirib oyunçu. Və hesab 3-2 oldu. Bir topa düşdü fərq. Bir topa və Kral Klubu Uje. Uje burada Kral Klubu Kəmbəkə yaxınlaşır. Kəmbəkə yaxınlaşır komanda. Və indi daha da motivasiyalı oynayacaqlar. Və daha Rotski Moski. Qələbəyə meyilli. Uzun bir atış. Tağızadə, Tağızadə topu saxladı. Dönə bilər, vura bilər. Tağızadə, Tağızadə bu oyununda hər tur komandasının qəhrəmanı olur. Tağızadə Fərid, komandanın kapitanı. İyi. Oy, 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 oy. Yusifov. Gözü girəcək, sürət yığar. Yox. İyi. Və qapçı yerində. Oy, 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 Şahin. Yox, Şahin nəysə epizodları, momentləri boşa verir. Çox boşa verir Şahin, mən deyəlim. Raufdan uzun bir atış. Qoşa top saxladı. Qoyalatçı. İ.
Şöyledir Rüfet sağa Şahin. Kontradak olabilir mi? Şu an gidiyor, şu an gidiyor. Yok gidebilir. Ferit topa çattı. Sinan için. İçin. Messi için. Yok. Messi için. Evet, köçermiş için. Yosifov. Uzun bir atış. Güven Mehmetov. Topa çattı. Sağ cinahda hele ki topladı. Baxır. Çıxmaqsa çıxa bilmədi və Rüfət başlayıda tiz. Əfqan Yüzivov sağa. Məlikov Noruz. Uzun bir atırma Şahin və Rauf yerində. Bravo Rauf. Bravo Rauf. Komandası xilas elədi. 100-100 bir qol epizodu. Oy oy oy, nə yaptın sen, nə yaptın sen abi? Kanış aydın, ne neysen sen, ay, ne neysen sen? Koş. Haberdarlıktır indi. Sağa Bogaev, arkaya oynadı Fariz, uzun bir ötürme. Eh, topu saklayabilmedi. Yosifov tez attı. Yaxşı, Xanış gelecek. Xanış süredir yığır. Xanış gelir. Varbada Ferit. Yox. Və işi qaydılar çəsvəsindəydi. Tez atdı, boşluq var və Şahin yox. Ştraf. Güvən. Arxıya, Mələkən Oroz. İyi, Xanış. Və çıxartdılar. Xanış aydın. Sola bir pas. Pas keçmir. Şahin neyizə yine. Yenə Şahin mi? Dəqiq ola bilmir. Neyizə bu günləri bu. Dəqiq ola bilmir. Ekin. Qara pas keçmədi. Və out. 2 dalbadal. Yəni 3 dalbadal. Dəqiq pas yoxdur. 3 dənə dalbadal dəqiq pas. Toga. Rüfət. Qaç. Oy oy oy. İyi baş kapı. Ay. Müdafiəçilər. Son anda müdafiəçilər yaxşı oynadı. İyi Xanış aydın. Allah darma boy bir gol. Bacadısı. Xanış aydın. Bravo bravissimo. Hesabda ki fərqi artırdı. 4-2. 4-2 oldu hesab və bu jek qələbə üçün Babatinski bir addımdır. Fariz. Kas çişmir. Güven Mehmetov. Böyle ki güvende de güven. Sağa bir yere ötürme. Ay. Kanış. Ne yapıyorsun Kanış? Kanış. Serip bas çişmedi. İyi. Kontratak adamı Ferit Akızade. Ferit Akızade. Sağcına da sola verdi. Zeynep orada yok. Hüseyinov. İçin topa satmalı. Rüfət Rəhimov. Və qabağa. Qapçı. Oy. Fariz. Barba gedir. Və qabağa. Rüfət Rəhimov. Xanış arxıya. Yusuf Afgan. Uzun bir ötürme. Fariz topa çatmadı. Şahin. Sağ cinahda gece ilerliyor. Badr ve lazım de burada. İzleri iyi. Oynamalar burada. Geçsin. Yok. Rauf. Birinci dedim. Yine sef bir ötürme.
3 tane dalbadal D'ye götürme görə bilmirik. 3 tane dalbadal D'ye götürme görə bilmirik kardeş. Dalbadal 3 tane dəqiq pas yoxdur. Top tez itirilir. Fariz. Yekin Hüseynov. Və qapçı Rauf çıxacaq yəqin ki. Və Rauf. Söyük Kalinski qapçıyız. Afgan. Biraz yavaşla, biraz yumuşak. Biraz yumuşak verdin ama bunu yumuşak ile. Biraz yumuşak ile, biraz yumuşak ile. İnce. Ekin. Sola. Ekin Hüseynov. Hüseynov özü. Hüseynov fırlandı, baktı. Qoqaya top çatdı. Fərid Tağzade. Tağzade Fərid. Belli oyun var. Şahin, köşeyi yok. Çok. Çok kabağa bıraktın. Çok kabağa bıraktın. Ekin. Elatçı. Şahin. Kırmızıların növbəti hücumu. Şahin başlayacak. Hopa. Yine de səhv. Geçti pas. Kontratak olabilir. Tağızade. Geçə bilmədi. Out qaralarındı. Tağzade. İyi. Yox. Bu günlərdən başla gol qəşəng gol vurdu bu gün. Xanış. Xanış tutmasılacaq. Xanış. Xanış, Xanış. Nə qapçı yerində? Qapçı Rauf yerində. Küçdən zərbə başlayır İlqar Əfə komandası. Və qapçı Rauf yerində. Tez oynadılar. Tağzade. Tağzade kontratak olabilir bu. Tez oynama lazımdır. Hop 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 hop. Geçiş hareketler. Sağa bas. Tezemine Tağzade. Tağzade. Son hücum. Son hücumdur. Çok güman ki. İyi. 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 Nu davay. Davay Ruslar demişken. Çeşi. Oy oy. Ne var ya bu? Ne var ya? Ne var ya? Ne var ve şu. Ha kim ne diyor da besti ya da oynadınız gedin dincəlini. Oynadınız da qurtardıq ya da gedin dincəlini. Təbrik edirik. İlqar FK komandasını təbrik edirik bu qələbə ilə. Yaxşı oynadılar. Ama Kral klubu da kəmbəcik eləyə bilərdi. Kəmbəcik eləyə bilərdi. Kəmbəcik eləyə bilərdi. Kəmbəcik eləyə bilərdi, değil mi? Hadi like verin, abone olun, paylaşın. Ve gelen görüşlere de sağ olun, sağlıkla, iyi, kalın, kalın. Bu kış aylarında elinizi kalın giyin. Dardı gitti.